İkinci bilirsiz ki, bu komissiyanın əsas məqsədi, əsas işi ondan ibarətdir ki, hər iki dövlət arasında şərhətli dövlət sərhədinin delimitasiya, demarkasiya proseslərinin yüksək səviyyədə həyata keçirilsin. Artıq bu istiqamətdə bir razlaşmalar da vardı, çərçivə vardı ki, o il ərzində neçə dəfə görüşlər keçirilməlidir. Keçən ay 6-cı görüş, görüş həyata keçirildi və çox böyük gözləntilərimiz var idi ki, Ermənistan tərəfi Azərbaycanın milalı ərizələrin xəritələrini bizə təqdim edəcək, lakin görüşdən sonra Ermənistan tərəfi belə bir bəyanatla çıxış elədi ki, bu görüş Yox, növbəti görüşdə bu minalı ərazilər Azərbaycana təqdim ediləcək. Ehtimal etmək olar ki, 7-ci görüşdə məs minalı ərazilərin xəritələri Azərbaycana təqdim edilsin. Eləcə də delimitasiya, demarkasiya prosesləri təkzə sərhədlərin delimitasiya olunması, müəyyən olunması, hansı coğrafi ərazilərdən keçib-getməməsi deyil. Eyni zamanda biz bilirik ki, burada ən mühüm məsələ anklavlar məsələsidir. Bilirsiniz ki, 8-ə yaxın kənd hələ də Ermənistan nəzarəti altındadır. Lap elə deyə Ermənistan işğalları nəzarəti altındadır. Ermənistan tərəfində mühüm narahat edən məqamlardan biri bundan ibarətdir. Eləcə də bu gün Ermənistanda Avropa İttifaqının dırnaqrası mülki missiyası vardı ki, fəaliyyət göstərir. Onlara da ən əsas ə, narahat edən məqamlardan biri bundan ibarətdir ki, anklavların Azərbaycana qaytarılması və ə, bu delimitasiya demarkasiya proseslərinin hansı illərin xəritələri əsasında fəaliyyət göstərməsi. Bilirsiniz ki, bir neçə gün bundan öncə ə, artıq ə, mülki missiya ki, hansı ki, Avropa İttifaqının mülki missiyası Ermənistanda fəaliyyət göstərsə, açıq şəkildə Azərbaycana qarşı təhrif əlatda Çexiya vətəndaşı Azərbaycan dövlət sərhəddini qanunsuz şəkildə keçdi və Azərbaycan dövlət qurumları tərəfindən həbs edildi. Müvafiq istintaq tədbirləri həyata keçirilir. Düz indi bu gün Ermənistan biz mətbuatına baxsaq, belə bir pərdələməyə çalışırlar ki, bu sanki turist olub, alpinist olub. Alpinist olursa bu tək niyə gəlir? Niyyət məsə Azərbaycan dövlət sərhədinə. Bunun üzərində alpinistə məxsus olan əşyaların heç biri yoxdur. İkinci ən mühüm məsələ bu təxribat hansı həyatda zaman həyata keçirildi? Fransanın Milli Jandarma İransının Brigada Generali Ermənistan'a səfər etdi. Bölgedə səfərindən sonra bu addım atıldı və ən belə deyək də bu prosesin ən belə deyək mühüm nöqtəsi ondan ibarət oldu ki, həmin şəxs minalı ərazilərdən sağ-salamat Azərbaycan ərazisinə keçib. Deməli buradan belə bir nəticə gəlir ki, artıq bu şəxs birbaşa olaraq Qərb dövlətlərinin xüsusi xidmət orqanları və e, eləcə də Qərb yox, elə Ermənistan xüsusi xidmət orqanları tərəfindən ona bir cığız göstərilir. Bir yol xəritəsi verilib ki, hansı istiqamətdə bura keçmək olar, Azərbaycan arasından keçmək olar. İndi bundan sonra Ermənistan mətbuatında, kütləvi informasiya vasitələrində, hətta Çexiyanın Azərbaycandakı səfirlik tərəfindən bu barədə məlumatların verilməməsi, bunlar artıq pərdələnmiş bir oyunlardır. Biz nəyin şahidi oluruq? Biz onun şahidi oluruq ki, hətta bu delimitasiya, demarkasiya bu məsələləri gündəlikdə, mövzuda, masada olduğu bir halda belə Hər bir önlümlü dövlətlər, Avropa İttifaqının mülki missiyası və Ermənistan siyasi hakimiyyətinin bəzi dairələri bu məsələ ətrafında da siyasi manipulyasiyalar etməkdə çox maraqlıdırlar. Çünki Ermənistan da çox gözəl başa düşür ki, sərhədlərin delimitasiyası, demarkasiyası Azərbaycanın diktəsi ilə həyata keçiriləcəyə. Azərbaycan hansı xəritələri əlində rəhbər tutacaqsa, dövlət sərhədi də həmin xəritələr əsasında müəyyən ediləcək on klavların qaytarılması bu zaman məsələsidir. Ermənistan siyasi xülliyaları, siyasi məqamları beləsə bildirirlər ki, bu alınır, xeyr. O 8 kəndin 8-i də Azərbaycanla qaytarılacaq. Burada Ermənistana heç bir güzəşt edilməyəcək. Məhz bu məsələlər ətrafında bax belə bir ajitajın yaradılması və Avropa İttifaqının mülki missiyası tərəfindən artıq fikir verin, bir neçə Avropa dövlətlərinin nümayəndələri gəlib dövlət sərhədində müşahidələr aparırlar. Nəyə baxırlar? Nə qiymətləndirlər? Təbii ki, bu vizual olaraq kəşfiyyat məlumatlarının toplanılmasıdır və sonda bu çex vətəndaşın göndərdirlər. Bir nəbz yoxlamasını həyata keçirdilər ki, görə Azərbaycan bu əraziləri necə qoruyur, hansı istiqamətdə əraziyə daxil ola bilər. Nəticədə gördülər və bir daha əmin oldular ki, Azərbaycan dövlət sərhədləri 24 saat canlı olaraq mühafizə olunur və bu istiqamətdə Azərbaycana qarşı Azərbaycanı təxribədən sürüşdürmək bir qədər çətindir. Çünki bilirsiniz, vizual müşahidə ilə yanaşı Azərbaycanın süni peykləri vasitəsilə də ərazi tam nəzarətdədir. Və də edirəm ki delimitasiya demarkasiya proseslərindən öncə belə təxribatçı addımların atılması da Ermənistanın növbəti siyasi manipulyasiyası kimi qiymətləndirilə bilər.